Sentyabrın 27-sindən oktyabrın 5-nədək Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Tərtər şəhərinin artilleriya atəşinə tutulması nəticəsində mülki vətəndaşlara məxsus yüzlərlə evə və inzibati binaya ziyan dəydiyi məlum olub. Bu barədə reportun cəbhə bölgəsinə ezam olunan əməkdaşı xəbər verir. Oktyabrın 4-də düşmənin atdığı top mərmiləri nəticəsində 3 ev tamamilə dağılıb, 35 evə isə ziyan dəyib. Çox mərtəbəli yaşayış binasında 3 mənzilə, 2 istehsal obyektinə və bir sosial evə zərər dəyib, 2 nəfər yaralanıb. Ümumilikdə Tərtərdə 17 sosial obyektə və 250 evə ziyan dəyib, 59 ev isə tamamilə dağıdılıb. Bundan başqa, ümumilikdə Tərtərdə 8 mülki şəxs həlak olub, 33 nəfər isə yaralanıb. Qeyd edək ki, oktyabrın 2-si gün ərzində Tərtərə 2000-dən çox mərmi düşüb. Ermənistan silahlı qüvvələrinin bölmələri ötən gün və bu gündə Tərtər şəhərini artilleriya atəşinə tutmaqda davam edir. Hazırda döyüşlər davam edir. Hüseyn, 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 Hüseyn.